Təxminən bir həftədir ki, eBay hesablarının sürətli və ard-arda suspend olmasını müşahidə edirik və bunun da səbəbi eBay-in yeni yaratdığı politikalardır. Yəni yeni siyasətlər və qaydalarına əlavə etkilər dəyişikliklər sayəsində bir neçə hesablarının dropshipping elədiyini və yaxud eBay qaydalarını pozduqlarını görərək onların hesablarını bağlayıblar. Təbii ki, əgər bu hal sizin də başınıza gəlibsə, çox güman ki, hər hansı bir eBay qayda qanunu pozmusunuz və buna görə də artıq sizin hesabınız suspend olunub. Bu halın əvvəl eBay suspend videolarında bəhs etdiyimiz kimi 3 növ var idi. Birincisi hesabımız hold olurdu, ikincisi restrictionlar gəlirdi və ən sonuncusu da suspend olma məsələsi idi. Təbii ki, suspend olmamızın əsas səbəbi eBay-in qoyduğu qayda qanunları pozmağımızdır. Bu qayda qanunlara nə ola bilər? Məhsulları göndərməmək və yaxud müştərilərlə düzgün davranmamaq, məhsulların tracking kodlarını vaxtında yükləməmək və yaxud retail mağazalardan dropshipping eləmək. Təbii ki, dropshipping məsələsində eBay ilə danışmaq olar, amma digər qaydaları kəskin şəkildə pozmuşuqsa, təəssüf ki, hesabımız bir dəfəli bağlanmış olacaq. Ümumiyyətlə, eBay bunu niyə eləyir? Çünki eBay artıq dropshipping eləyənlərin bəzilərinin məhsul göndərmədiyini, tracking kodları yükləmədiyini və s. kimi problemlərin çıxdığını görərək eBay politikalarında yeniliklər gətirməyə çalışır ki və bu yeniliklər sayəsində də artıq dropshipping eləyənləri tapıb onları suspend edə bilirlər. Amma əsas məsələ bundan ibarət ki, mənim hal-hazırda dropshipping elədiyim 2 dənə hesab heç bir restriction-a və yaxud suspendə məruz qalmayıb. Bunun da səbəbini birazdan bəhs edəcəm. İlk növbədə onu qeyd edeyim ki, eBay-in ən önəm verdiyi şey müştərilərlə əlaqələrdir. Bunu bütün videolarda dəfələrlə qeyd eləmişik. Əgər müştərilərlə əlaqəniz yaxşı deyilsə, müştərilərin açıq təklifləri varsa və yaxud geri qaytarma istəkləri varsa, bunlara etinasız yanaşırsınızsa, eBay sizin hesabını suspend edəcək və sizə heç bir məlumat belə verməyəcək. Əvvəlcə eBay-dən belə bir məlumatlandırıcı mail gəlmişdi bizə ki, bu maildə də bizə göstərir ki, sizin hesabınız əgər müştərilər tərəfindən çoxlu şəkildə bu məhsul mənə çatmayıb və yaxud returnlərmə qəbul etmir şəklində şikayətlərə məruz qalıbsa, həmin hesablar suspend olacaq və yaxud qadağalara məruz qalacaq. Bu qadağalar da təbii ki, satış hüququnun əlinizdən alınması, listinglərin silinməsi və yaxud komissiyaların artırılması ola bilər. eBay hesabında bu kimi qadağaların olması təbii ki, sizin satış eləməyinizə mane olacaq və bu elə suspend olmağa bərabər bir şeydir. Əgər hesabınız suspend olubsa, suspend haqqında seçdiyim bu videodan bələdçi kimi istifadə edə bilərsiniz. Növbəti olaraq hesabınızın suspend olma səbəblərindən biri əgər dropshipping eləməyinizsə və eBay də bunu sizə bildirirsə, onda artıq edəcək heç bir şeyiniz yoxdur. Sadəcə eBay-ə mail ataraq və yaxud canlı chat vasitəsilə eBay-ə danışaraq dropshipping elədiyinizi və sizin əslində tədarükçüləriniz fərqli-fərqli wholesale mağazalarının, yəni anbarlarının olduğunu deyə bilərsiniz. Məsələn, deyə bilərsiniz ki, mənim məhsulun çıxdığı yerlərdə anbarlarım var və həmin anbarları birbaşa tədarükçülər idarə edir və mən həmin tədarükçülərdən və o anbarlardan məhsullarımı göndərirəm. Əgər bunu aldanmırlarsa, sizdən başqa sənədlər və yaxud fakturalar istəyəcəklər və təbii ki, əgər biz Amazondan ya da Walmartdan bu kimi retail mağazalardan dropshipping eləyiriksə, ki bunu yeni başlayanlar üçün nəzərdə tutmuşduq və bunu davam etdiririksə, eBay bizdən faktura istəyəndə biz artıq həmin Amazon fakturasını onları göndərə bilməyəcəyik. Burada tək yol qalır, o da saxta bir faktura düzəltmək ki, bu da çox təhlükəli bir üsuldur. Əgər eBay bunun saxta olduğunu görsə, artıq demək olar ki, hesabınızı və sizin cihazınızı tamamilə eBay hesabının açılmasına görə bağlayacaqlar. Yəni, nəinki satıcı hesabı açmaq, ümumiyyətlə həmin cihazla heç bir eBay hesabı aça bilməyəcəksiniz. Əgər dediyim kimi sizə mail yoluyla və yaxud canlı sat yoluyla kömək edənlərsə, birbaşa eBay-in sosial media hesablarına, məsələn Twitter, Facebook, Instagram hesablarına yaza bilərsiniz ki, onlar da birbaşa sizi link vasitəsilə hər hansı bir yerə göndərəcəklər. Çox zaman bəzi hesablarda suspend olma səbəblərindən biri də tracking kodlarının yükləməməsi və yaxud həmin tracking kodlar vasitəsilə məhsulun başqa yerdən çıxdığını görmək olur ki, bunu da tracking bot vasitəsilə həll etmək mümkündür. Ona görə də artıq bir neçə satışdan sonra həmin tracking nöqtələrini, yəni çıxış nöqtələrini gizləmək üçün tracking botdan istifadə edə bilərsiniz. Tracker botun bəzi alternativləri var idi, məsələn tracker fast kimi və sizə görə hansı uyğundursa hər ikisindən istifadə edə bilərsiniz. Son olaraq bayaq qeyd edildiyim kimi mənim eBay hesablarımın heç bir suspend olmayıb və bunun da səbəbi eBay müştərilərlə əlaqələrimi yaxşı saxlamağımdır. Bu əlaqələri yaxşı saxlamaq dedikdə bəziləriniz fərqli şəkildə başa düşə bilərlər, ona görə də istəyirsinizsə izah edeyim görüm bu əlaqələri yaxşı saxlamaq konkret olaraq hansı mənaya gəlir. Birinci növbədə əgər müştərilər sizdən məhsul alırsa, həm müştərilərə bir təşəkkür mesajı yaza bilərsiniz. Məsələn, məhsul aldığınıza görə təşəkkür edirik və məhsulunuzu hazırlayırıq və bu nöqtədə sifarişiniz budur, adınız budur kimi şablon bir mesaj hazırlayıb onlara göndərə bilərsiniz. İkinci növbədə əgər müştərinin hər hansı bir iradı, mesajı, sualı, təklifi varsa, həmin təklifi maksimum şəkildə tez cavablandırmaq lazımdır və bacardığımız qədər müştərinin xeyrinə cavablandırmanız lazımdır. Məsələn, əgər müştəri məhsulu qaytarmaq istəyirsə, həmin məhsulu qaytarmaya, pulunu sadəcə müştəriyə geri qaytara bilərsiniz.
və həmin məhsulda kompensasiya üçün müştəridə saxlaya bilərsiniz. Unutmayın ki, biz eBay daxilində olduğumuza görə bizim rəhbərimiz eBay-di, yəni əgər biz hər hansı bir yanlışlığa yol versək, eBay-in bizi suspend eləmə və hətta bu haqda bizə heç bir məlumat verməmə hüququ var və buna görə də artıq biz eBay-dən heç bir şey tələb edə bilməyəcəyik. Ümumi olaraq, əgər eBay hesabınız suspend olubsa, təxminən 2 ay müddətində hesabınızdakı pul Payoneer hesabınızı köçəcək və Payoneer hesabınızı köçəndən sonra da təbii ki, onu nağdlaşdıra biləcəksiniz. Amma yenə də hesabınızda pul problemləri varsa, yəni holdda olan pullar varsa, bunu da yenə eBay ilə meyilləşərək həll eləməyiniz mümkündür. Son olaraq qeyd edeyim ki, burada hər hansı xüsusi olaraq bir mesajlaşma və yaxud mail növü yoxdur. Sadəcə eBay ilə maksimum şəkildə çox danışmaq lazımdır. İmkan verməmək lazımdır ki, onlar sizi yola versinlər, çünki çox bu cür eləyirlər. Və maksimum şəkildə onlarla danışıb hesabınızı geri qaytarmaq üçün hər şey eləmək lazımdır. Və əgər heç bir şey alınmırsa, hesabınızın suspend olmağına göz yummaq lazımdır və artıq başqa cihazla və yaxud başqa məlumatlarla yeni hesab yaratmağa çalışmalısınız. Və yeni hesab yaratdıqda da əgər yenə eyni səhvləri təkrarlasınız, təbii ki, bir neçə müddət sonra yenə həmin hesab suspend olacaq. Buna görə də çalışın ki, eBay hesabınızı elə ilk başlarda qurduğunuzdan sonra bu müştəri əlaqələrinə və yaxud eBay qayda qanunlarına diqqətli şəkildə fikir verəsiniz. Hələ isə bu qədər. Ümumi olaraq bir məlumatlandırma videosu və suspend olan hesabların üçün nələr edə bilərsiniz. Bu haqda bir video çəkmək istədim. Digər videolarda görüşmək ümidi ilə salamat qalın. You're chilling when the rain, you're some kind of butterfly.